Gülyaz Hanım salam. Alo. Alo, salam Gülyaz Hanım. Salam, hoş gördük. Hoş gördük. İstərdim sizi dinleyeyim Gülyaz Hanım. Danışardınız biraz başınıza gələnlərdən. Necə oldu ki siz erkən nikahın qurbanı oldunuz və nələr yaşadınız? 17 yaşım var idi. Valideynlər tərəfindən məcburam. 35 yaşında qidə ilə ailə qurdurdular. Mənim arzularım var, ilə təhsil alam, məcburən 8 ayın gəlin oldum və ayrıldım. Aha, valideynlərinizin təkidi ilə ailə qurdunuz? Bəli, məcburən. Yəni, mənim üçün ailə haqqında düşüncəm yoxdur. Bəs boşanma səbəbiniz nə oldu? Mən 35 yaşı var idi, əmin bəyim. Ümumiyyətcə, yaxşı bir insan deyildi o da. Rusiyada olduğu üçün, imkanlar olduğu üçün valideynlərim elə bildi ki, yəqin ki, yağman bağlı içində yaşayacağım. Amma belə də olmadı heç. Uşaqlarınız var mı, Gülyaz xanım? Xeyr, uşaq yoxdur. Amma mən ölən bir günə qədər valideynlərimi bağışlamayacağım. Çünki mən bədbəxt elədilər. Mən də arzularım var ki, təhsil alım, universitet oxuyum. Hal-hazırda yani valideynlərinizlə danışırsınız mı? Ged-gəliniz var mı birbirinizə? Valideyn yoxdur, bağışlamayacağım heç vaxt. Amma valideynlərinizlə danışırsınız mı? Yəni ananızla, atanızla? Xeyr, mənim üçün onlar yoxdur. Çünki bir insanın, bir gəncin həyatın tuç elədikləri üçün. Bəlkə də mənim qınyal var ki, valideyindir. Bəli, mənim qınyalı gətirizə. Onun sözü yox. Amma biz mənim xoşbəxtliyimi düşündürdülər ki, mən də xoşbəxt Al-hazırda 22 yaşım var. Harada qalırsınız? Tək qalırsınız mı siz? Şəhərdə yaşayıram, kirayə yaşayıram. Harada işləyirsiniz? İşiniz, gəlir mənbəyiniz var mı? Öyle evləri təmizləməkdir. O da ki, bir dəfə olanda olur, olmayanda olur. Mən həyatdan küsmüş bir insanım əslində. Çünki mənim gəncliyim əlimdən getdi. Bunu da mənim valideynlərim əlimdən aldılar. Sizə səbir diləyirəm, Gülyaz xanım. Bu da bariz bir nümunədir ki, valideynlərimiz bizim baş tacımızdır. Lakin elə valideynlərdə var ki... Elə şeylər var ki, xanım, onu bağışlamaq mümkün deyil. Çünki bir gəncin həyatını yox ediblər. Aydın. Amma xanım gəncdir, 22 yaşınız var, həyatınız qarşıdadır. Bəli, Rövşana xanım, siz bu haqda nə düşünürsünüz? 22 yaşı var, həyatı artıq. Biz hər şeydə yaxşı olsaydı valideynə sağ ol deyən olmayacaq. Hər şeydə valideyni günahlandırmaq filan, heç bir valideyn övladının bədbaxt olmasını istəmir. Birinci budur. O valideyni yetişdirən bir sosial cəmiyyət var. Valideyn nədir? Qorxur, kasıbdır, sosial durumu pistir. Qızım ərə getsin, ər çörəyisi yaxşı yaşasın. Pulum yoxdur, qızımı, uşağımı oxutura bilməyəcəm. Getsin bir ər sığalı görsün. Ər onu bəlkə oxutura bilər. Valideyn, heç bir valideyni, yəni bir siz o... Valideyn necə uşağını bədbəxtçi? Normal valideyn, düşüncəsi ağlı yerində olan valideyn heç vaxt övladına bədbəxtlik istəməz. Bu belədir. Yəni, amma birisi deyir mən valideynlərimə ki, nə bilir ki, o özü seçdiyini ərə getsəydik? Bəyəm, özü sevib. Var mı ki, insanlar sevirlər, seçirlər, ay, leyli, məcnun eşqi yaşayırlar. Dilimizdə olan sözlərdir də bunlar. Yaşayırlar və sonra elə bədbəxt olurlar ki, heç bir-birlərinə olmazın sözlər, nələr, məhkəmələr, bir çöp üstündə qırğın, mal, mülk davalar. Özü sevir, ana da oturur ki, ay, bala, özün getdin də, mən səni verəcəkdim Məmmədə, sən getdin, həsənə oldun bədbəxt. Onda demir ki, ay, ana, onda da yenə ana günahkardır. Deyir, ana, vaxtında ağıl verəydim, yaş fərqiniz çox olsa da, yəni boşanma səbəbiniz nə idi? Öyrənə bilərəm mi? Niyə boşandınız? Sırf o boşanma anı, yəni son səbəb nə idi? O Rusiyada uzun müddətdə qalırdı. Ümumiyyətcə, xarakteri dəyişilmişdi onu. Xarakteri necə dəyişilmişdi? Dəyişilmişdi də, sərbəstliyi. Sizi döyürdü mi, şiddət göstərirdi mi, xəyanət eləyirdi mi? Yox, əslində döyməyir, mən kimisə haqqına girməyəm. Rövşənə xanımın fikri ilə mən razı deyiləm, bir valide. Valideyim bilirdi ki, o ailə yaxın içində saxlayacaq məni. Mən demirdim ailə həyatı qurbu. Mən bilmirəm sizdə necədir vəziyyət xanım, mən deyə bilmərəm. Amma valideyin heç vaxt sizin bədbaxt olmağınızı istəməzdi və siz əmin olduğunuz ki, sabah sevib, seçdi, seçəcəyiniz, 22 yaşınız var, Allah yolunuzu açıq eləsin, xoşbəxt olur. Amma əmin olmayın ki, həyat yolu ziqzaq deyil, həyat yolu, nə bilim, enişdi yoxuşdur. Xeyr, həyat yolu elə ziqzaqdır, enişdi yoxuşdur da, yıxılacaqsınız da, bəlkə sevəcəksiniz, vurulacaqsınız, aşıq olacaqsınız, ondan da betər olacaq. Allah eləməsin, amma ola bilər ki, olsun. Yəni, kimsə bundan
hali deyil, bu həyatdır. Ananı, atanı bu qədər yəni üzərinə getmək, ana atanı bu qədər qınamaq olmaz. Mən heç bilmirəm. Bu mənim Fariz bəy, siz belə xanımlarla çox işləmisiniz. Bu nə qədər düzgündür ki, xanım 22 yaşındadır və hal-hazırda kirayələrdədir. Nə işi var? Həyatı bitkin bir şəkildədir. Ümumiyyətlə, yəni bu gün biz bəli, valideyn qınamalı. Niyə? Çünki 18 yaşa tamamlayan kimi hər bir valideyn birbaşa sorumludur. Qanunverici qılar. 18 yaşa yaşı kimi, tamam, bəli. 17 yaşını ərə verib. Yəni onun ərə verilməsində valideyn birbaşa cavabdə şəxsdir. Yəni onu məcburan, yəni insanın iradəsi zidd olaraq yəni ərə verilib. Bu gün o bəlkə o anda uşaq idi, o anlamırdı həyatı. O təbii uşaq olub. Yəni qanunverici uşaq sayılıb. Amma insanın yəni uşaqlıq təfəkküründən, hər şeydən ayrılıb insana ərə verilib və həyatın bədbəxti bilə. Bu bir tərəf. Bunu qoydu kənara. Digər tərəfə təbii ki, o gəncdir, cavandır. Mən yəni tövsiyə edərəm ki, həmin xanıma ki, təbii bu gün ondan da yaşlı insanlar bu gün ailə daxil qurur. Yəni bugünkü gün küskünlük yaşama, həyat yaşama dəyməz yəni. Təbii ki, həyatda insanın hər bir insan həyatda səhv ola bilər. Yəni valideyn səhv olur. Təhsili yox yəqin. Hansısa bir səhv ucbat nə yaradım amma ki bu gün o gənc çox gəncdir. Bu gün yəni bizim gənclər haqqında qanuna görə 18 30 yaşa kimi gənc sayılır bizdə. O gənc bir qızdır. Onun bu gün nasıl həyatı indi davam eləyir? Bundan həyatı indidən yəni ki özünü toparlayıb digər insanlara ailə həyatı qurub həyatı davam etdirə bilər.